Ne var orada? Göçtüm bozbaş ver burada. Korkun, korkun. Bir tane çiftli bir. Babadum dum rabadaba dum. Azık mı arkadaş? Ağda yok ne azık. Parta parta. Azerbaycan'dan en kırağa. Düş taşağı özüm oynayın abi. Kitara. Kitara. Tamamıyla doğrudur. Fantan. Fantan. Ben. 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 Gayetir dala. Alkışlar xahiş edirəm. Gəldi nəhayət ki çıxdı. Xoş gördük. Necəsən? Hamını gözlətdi. Həmişə kimi yerdə gecikdi. Xacı misal gətirmə xahiş edirəm. Ona görə də biz DJ Amalova alkışlar rica dostlar, hər birinizi mən Azər Axşam, axşamın oyununda ATV-də də salamlayıram. Bugün oyunumuz maraqlı olmalıdır. Çünki bugün burada çox aktiv olan və yarışmağı sevən, qalib olmağı ondan da çox sevən insanlar var. Toplaşıblar, komanda şəklində qarşı-qarşıya əyləşiblər. Və əlbəttə ki, komandanın mütləq şəkildə bir adı olmalıdır. Komandanın adı nə olsun? Tez, komandanın tez, adı tez, olsun. Tez, tez. Ya, bu bir yoxdan deyil. Komandanın adı. Hansı formatda olmalıdır? Komik olmalı. Tək, bir ad, bir ad. Fərq eləmir, bir ad, bir ad. Çox uzun olmasın. Nəsiz? Mən razıyam. Aktiv. Biz renkə qoyuruq. Biz də pasivdir. Hə, nə qoyaq? Renkə komandası. Renkə. Amma biz də bomba qoyuruq. Bomba komandası. Beləliklə renkə və bomba komandası. Beləliklə bomba komandasının üzvlərini sizə bir daha tanış etmək istəyirəm. Amma siz onları təbii ki tanıyırsınız. Komandanın kapitanı Murad Əzimzadə alqışlar xahiş edirəm. Bəli, komandanın gülü, gözəli Cavid Gül alqışlar xahiş edirəm. Komandanın gözlədəni DJ Roşqam. Və komandanın bomba minası, bəli. Alqışlar xahiş edirik. İndi isə bomba komandasından sonra biz renkə komandasına keçirik. Renkə komandasının ənkəsi Əhməd Mustafayev. Kapitanımızdır. Komandanın ən aktiv üzvü ola biləcək insan, ən belə oynaya biləcək insan, ATV-nin əməkdaşı, dayağı, sütunu. Ruslan alqışlar xahiş edirəm. Renkə adının kökü Renka, bizim rəqqasəmiz. Və Elkin Ergü, komandanın senaristi, bütün planları yazan, cüzan insan, bəli. Dəyərli dostlarımız, bilirsiniz ki, bizim oyunumuzda sonda qalib olan komandanın kapitanı pul qazanmaq üçün yarışır. O pulu qazanan zaman hər iki komandadan özünə köməkçi seçə bilər və toplanan məbləğ dekabr ayının 31-də uşaq evlərindən birində keçiriləcək yeni şənliyində xərclənmək üçün nəzərdə tutulub. Və bu işlə bizimlə bərabər olduğunuza görə dəyərli təşəkkürlərimizi bildiririk. Həmin tədbirə dəvət alacaqsınız, kimin əgər vaxtı olsa, biz Yeroşqanı gözləmirik, gəlməyəcəyəsiniz ki, kimin vaxtı olsa buyurub gələ bilər. Yarışmaya hazırıq mı? Hayır! Elə isə biz birinci tura həmən indi başlayaq alqışlarla bərabər. Elə
Biz birinci tura başlayırıq və birinci turda bomba komandası başlayır. Mənim köməkçim Lalə xanım da bizə kömək eləyəcək. Və indi isə deməli belə qaydalar belədir ki, 90 saniyə vaxt veriləcək. Murad, mən deyəndən sonra çönəcəksən və Minanın bax eynəyinə qoyulmuş sözü Minaya tapmağa kömək edirsən. Və təbii ki, o sözü oxumadan. Yazılan sözü oxumuruq. Köməkçi sinonim sözlərdən istifadə edirik. Aydındır mı? İndi isə çöndük. Diqqətli oluruq. Dayan, bax getməyib elə. Beləliklə, hər tapılan söz bir xaldır. Diqqət, 90 saniyə, vaxt, getdi. O, başında yazılan səhrada olur. Onun kitabı da olur, coratda olur. Cəmat gedir, noxanı yolunma. Dəvə kitabı. Yox, yox, bir sözdür. Kitab. Nə? Nə demişsin? Dənizdə, səhrada. Hə, səhrada yaşayır, cəmat gedir noxanıya, ondan qutab geyir. Nə? Ət qutabı, göyəti. Dili qalır. Dəvə qutabı. Onu deyil, bircə dənə söz deyil. Qarın. Bas. Gəl bura, Mina. Sən getdin. Gəl bura, Mina, tez. Çön. Mən deyəm ki. Çön, Cavidə bax. İndi Cavidə köməklə söz tapsın, o sözü oxuma. Valla görmədim, mamadan görmədim. Gecikmə. Harasa gedəndə tələsmə. Yəni, necə deyim? Ay Allah, çox asan sözdür. Harasa gedəndə, yəni, sən ora tələsməyə... Neçədə getməyəsə baxmaq olar ona. Tələsməyəsən deyə... Deyə bilmirəm axı, vaxt. Vaxt, zaman, saat. Saat, tez, keç, gəl Cavid. Mən hala keçməyəsəm. Xətti keçməyəsəm. Vəziyyətim soğanda nə atırsan? Dərman. Ay, sağ ol. Gəl, getdik. Murad, bəyəs nə olar? Xətti keçməyin. Paltarın əynən tikirsən. Sapman, iynə sap. İynə. İynə, bir sözdür. Getdik. Hə, deməli, yeni ildə yandırırlar. Uşaqlar onu yandırırlar, əllərini belə-belə eləyirlər. Onun adı nə idi, yadımdan çıxdı. Ulduzlar çıxır onunla. Mən baxmıram, baxmıram. O, bir alternativi nədir onun? Fişəng. Əlim əyəqim əsir, tap Allah. Vaxt tamamdır. Əyləsin. Əslində bu çılçıraq lüstrədir, lüstrə. Bəli, çılçıraq. O deyil, o fişəng idi. Yarışmamızda bomba komandası vur tut neçə söz tapdı? 3 söz, bu çox aşağı nəticədir. Bəli, indi isə görək, dəvəni qəbul edəcək. Renkə komandası nə eləyəcək? Beləliklə, 90 saniyə vaxt verilir Renkə komandası. Diqqətli olun, sizin üçün ayrılan 90 saniyə vaxt. Getdi! Onu görəndə maşınlar diyanır. Nədir o? Azərbaycanca. Işıq. Aha. Işıq. Öbürsün dedə axtı. Şiq! Axır nə idi? Işıq durur. Yo. Işıq durur. Rus dilində axır necə gəlir? Işıq svetofor. Yo. Işıq. Işıqfor. Işıqfor, gəl Reyka. Hara gedirsən? Reyka, bura gəl. Qabağa gəl. Onca şəkil çək. Əhməd, keç arxaya, tez. Məsələn, bax, şəkil çəkən. Rəssam. Yox, bir də. Fotoaparat. Fotoaparatı kim çəkir? Fotoqraf. Fotoqraf. Xətti keçməyin. Diqqət. Qanunu pozanda o həbs edir. Polis. Polis. Əla, çox gözəl. Deməli, Afrikada zadda olur. Belə bizdə zorbaqda da var. Bataqlıqda olur. Bataqlıqda bizdə zorbaqda. Timsah, çox gözəl. Getdik. Mən gəlirəm. Tez. Onunla tikirlər nəyəsə, nədir o? Paltarı. Sap. Gözəl, getdik. Məsələn, inək, qoyun. Qalmışlar, başqa hansı heyvanlar var, ev heyvanları? İnək, qoyun, şeydə, yəni mal heyvan. Toyuq. Yenə, yox, mal heyvan. İnək, qoyun. Pas. İşoz qaşıdan şeylər var. Bilmirəm. Maşının ən əsas hissəsi. Maşın motor. Yox. Benzin. Fırlanır. Təkər. Əsas hissəsi motordan üstə. Çox belə onu utanırıq, hamımız yeyirik də onu da, yəni etiraf eləyək də, ucuzdur, 1 manat olur, 2 manat olur, belə çörənin arasında olur. Dönə? Bəli, nə uzun getdi. Orada çimirik. Dəniz. Yox, evdə olur. Vaxtamandır! Çox təəssüf. Vaxtamandır! Dəmək məcəb,
Bomba komandası bu turda 3 söz tapdı, 3 xal qazandı. Renkə komandası neçə söz? 7. 5 dənə. 7 söz tapdı, 7 xal qazandı. Mən alqışlayırıq. Amma bomba komandası güvənirəm ikinci turda şansı əldən verməyəcək və biz onları mütləq şəkildə üstələməliyik. Və onlar deməliyik ki, baxın, görün əslində necə oynamaq lazımdır. Niyə? Davam edirik ikinci tur. Davam edirik, dəyərli dostlarımız. İndi isə yarışmada ikinci turda, ikinci dura siz başlayırsınız. Turun adı portretdir. Portret tam şəkil alana qədər biz daha çox söz tapmalıyıq. Daha çox söz tapan kamda daha çox xal qazandır. Hər tapılan söz yenə də bir xal dəyərində qiymətləndiriləcək. Bu dəfə oyuna siz başlayacaqsınız. Əhməd gəlsin bura. Və oyununuz rahat olsun deyə burada olan adam burdan geçsin. Gələn adam o yandan gəlsin. Amma toquşa da bilərsiniz. Baxın, o sizə özünüzə mani olacaq. Toquşmayın. Toquşmayın. Beləliklə, şəkil tam sona qədər enənə qədər vaxtınız var. Hazırıq? Yes. Elə isə biz oyunumuza başladıq. Mağaza. Market. Market, gəl. Niyə tapdım mən? O iğnəsi var, adama batıb uçandı belə. Arı, arı, gəl əhmət. Araz çayı. Kür. Kür. Davaş et. Neyin sen onu? Niye ben tapıram oğlum? Ora. Kim tapsa? Ora orada kalmak olur da yani böyle binadı. Otel gel. Başka neyin mi olur? Çeşe kaldı ne kalmak olur? Kalmak olur. İşlerimizi telefon var sonra başka. Computer. Ha başka ne değiller onlar? Notebook. Notebook gel Rusa. O baş verəndə evlər tərpənir. Zəlzələ. Gəl, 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 Renka, gəl. Süt, süt məhzələ. Qatıq, gəl, Əhməd. Bunu yaxşı bilər ki. Onun yəndə... Sən oldu. Yəndə xəstələnmirsən, nədə o yediyimiz? Dərmanlı, su. Yox, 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 yox. Tərəvəzi, tərəvəzi. Ağızdan iyi gəlir yəndə. Sarımsaq, sarımsaq, gəl, gəl. Bu nədir? Alın bu rap oxur, həmşə yayda oxuruz da o. Kim? Ramil. Gəl, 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 Renka, gəl, Renka, gəl. Yaxşı, bəl gələ, gəl. Alın yayda oxuruz. Mən nəyərdən baxıram? Ne? Pəncərədən. Pəncərə, gəl. Pəncərə, gəl. Renka, nə var? Mən öncəyə girəm qulaqma. Qulaqma da girəm. Sırra, sırra. Besta! Bravo! Bombe. Bombe. Bomba Rusçadır, Bombe Azərbaycan. Gəlin. Bombe komandası. Mən belə. Buradan gedirik, oradan gəlirik. Hazırıq. Xahiş edirəm, bu turu əldən verməyin. Diqqət, sizə ayrılan vaxt getdi. Deməli, bu olur göydən, qarından, ətdən biri də qalır. Qutab. Nə qutabı? Çorad. Dəvə tapa bilmədik. Bakıx. Dəvə. Dəvə kutabı. Dəvə kutabı. Gəl binə, gəl. Dəvə birinci sədirin. Gəl, tez, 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 tez. Toyda olur. Ora, ora, ora. Toyda olur. Toyda olur, toyda. Bəy. Toyda olur, danışır. Dəvə gəl. Tavada, gəl. Tez. Onu söylüyorum ya, inanamıyorum. Bizim orqanımız. Ben uykuluyum, emin edin. Qova. Gəl, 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 gəl. Qaz. Ördək. Ördək, gəl Murad. Yazırıq ondan. Gələm. Gələm, bəli Cavid, gəl. Bax, bu oğlan. Azər Axşan. Gəl Murad. Sən əlində tutub danışırsan. Mikrofon. Dedim əlində tutub. Gedək, gəzək. Xızı dağlarını. Yo, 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 sözü, bir dənə söz, bir dənə söz. Xızı, xızı dedim də. O yandan gəl. İşləyir insanlar orada. Sənayi işidir. Zavod. Fabrik, gəl. Davay, davay. Lənkərənin yeməyi. Ləvəngi. Yəlisi. Axırıncı, hə? Vəstar. Beləliklə, bu turda artıq komandada bir irəliləyiş gördük, bir tərpəniş gördük. Və bilmək istəyir ki, Renkə komandası nə qədər qazandı portretdə? 11 xal, bravo Renkə komandasına. Və Bombe
komandası 10 xal. Qarı. Pisdə. Yox, yaxşı. Yoxdan düşmürük. Yoxdan düşmürük. Hələ 3-cü tur var, 4-cü tur var, 5-ci tur var. Narahat olmayın. Biz həmən 3-cü tura başlamağa hazırıq. Bizim tarlanın dadlı kompotlarından içə-içə biz yarışmamızı davam edirik və dəyərli sponsorumuza alqışlarla dərin təşəkkürlərimizi bildiririk. Bizim tarla ləzzətli, dadlı, hüsnkar, ən saf meyvələrdən hazırlanmış kompotlar sizin də evinizin, süfrənizin bəzəyi ola bilər. Nuş olsun, buyurun rica edirəm. Alqışlar xahiş edirik. Qaraca, alqışlar və təşəkkürlərinizi bildiririk. Minnətdarıq, çox sağ olsunlar. Bizə göstərdikləri dəstəyə görə təşəkkürlərimizi bildiririk. Və davam edirik, dəyərli dostlarımız. İndi isə növbəti turda filmlərdən son treklər səslənəcək, mahnılar səslənəcək. Və biz düyməni basıb deməliyik ki, bu hansı filmdəndir? Yerli, xarici. Yerli də ola bilər, xarici də ola bilər, amma daha çox yerli yəqin ki, filmlər olacaq. Yəni, hər tapılan doğru cavab 2 xaldır. Çox xahiş edirəm, düyməni basdıqdan sonra fikirləşmək olmaz. 2 saniyə sonra mütləq cavab verilməlidir. Yəni, düyməni basın da sonra fikirləşib taparıq, etməyin. 2 saniyədən sonra cavabı qarşı tərəf söyləyəcək. Yəni, kim düyməni bastısa, cavab versin. Və yaxud da cavabı hazır bilən adam düyməni bassın ki, cavabı da versin. Hər kəs bu düyməni basır, cavab verə bilər. Komanda şəklində oynayırıq. Bəli, min adam başqa. O, durana qədər. Düyməni ora basana qədər bütün filmlərin hamısı sadar olur. Səhv cavab verəndə nə olur? Səhv cavab verəndə qarşı tərəf cavab verəcək. O da səhv cavab verəmsə, heç bir cavab qəbul olunmur və salar. Hazırıq mı? Burada vaxt yoxdur. Sadəcə filmlərin sayı bitdikdən sonra oyun da bitir. Hər tapılan cavab 2 xaldır. Elə isə birinci mahnı səslənsin. Buyur. 1 2 Titanik. Xeyr, var mı cavab? Piratov Karabiyan. Brigada. Prefart şeyin Mel Gibson'ın kinosudur. Piratov Karabiyan. Vətənpərvər. Cəsur Ürək. Cəsur Ürək. Niyə deyə bilərəm? Brigada. Cavabı ixtiyarım var. Yox. Brigada deyil. Söndür, yandır. Deyin adı biləndə. Brigada. Brigada. Görsənir, yox, çox təəssüf, çox təəssüf. Yemir, artıq demirik. Nə, hansı filmdən idi? Pirat Karibik. Ver mahnı. Karib dənizinin uğurları. Yox, Titanikdir. Yəni, oradakilar qarşı. Onların növbəsi qarşı. Səhv cavab verdiksə, yox dedimsə, qarşı tərəf cavab versin. O yazılardır. Sonra. Diqqətli olun, ona görə də mahnını bilin, musiqini dinləyin. Musiqini dinləyin sonra, yoxsa bu efirdə doğru oyun olmur. Musiqi heç səslənmir, biz düyməni basırıq. Xahiş edirəm. Musiqini dinləyin sonra. Heç olsun, 4 not səslənsin. Buyurun, mahnı. Cavab. Yəni, kim basın? Əhməd bilirdi. Buyurun. Bu Azərbaycan... Kim basın deyil? Qaynana filmindəndir, deyəsən. Məli Bəxtiyar filmindən. Yox. Bəxtiyar qaynana. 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 Afətin... Bəli, qaynana, düzdür. Ona görə tez basırsan, olaca fikirləşirlər. Ən sevdiyim var. Bravo. Bravo, alqışlar xahiş edirəm. Filməni tez basmayın. Qulaq asın mahnıya. Növbəti mahnı. Hasan hazır olma. Cavab. Klon serialındandır deyəsən. Deyəsən yox. Klon serialından deyil. Biz qulaq asmaq Sergeydən. Yox, qulaq asa bilmərik. Terminator. Terminator. Xeyr, çox təəssüf. Leon. Ruslan, tez basıyoruz düyməli. Gəlin belə danışaq, indən sonra... Yəni o basmaqla... Mahnı qulaq asaq. Təşəkkürlər, təşəkkürlər. Və gəlin belə danışaq, musiqi səslənir.
3 saniyə qulaq asıb sonra düyməni basırıq. 1, 2, 3. Yaxşımı ki, qulaq asaq musiqi, tamaşaçı da bir qulaq asın. Diqqət, növbəti mahnı. Maska. Maska. Maska, maska. Maska. Düzdür. Bravo, diqqətli olun. Növbəti mahnı səslənir. Basın. Qafqaz əsri filmi. Birinci buradaydı. Qafqaz əsri filmi. Təşəkkürlər. İndi isə növbəti mahnı səslənir. Hazır ol, Rəşim. Cavab. Aladdin. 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 Xeyr. Bu multikdir də deyəsən. Cavab var. Nupagacidir məncə. Qaba və qorxuldu. Nupagacidir də dayı. Qulaq asaq. Çox təəssüf, cavab qəbul olunmur. Şərqli çörək. Diqqət, növbəti mahnı. Hazır ol, başlayalım. Bas. Tapır. Şeydir, dərdə isə, xaç atası. Xaç atası. Düz olmasa sən. Olmasa mən gedirəm. Çox təəssüf, xaç atası deyil. Eşidə bilmirik. Xaç atası. Ancaq introda uğultu gedən vaxtı nəyə? Basta bir melodiya gəlsin. Həqiqətən melodiyanı eşitmədik. Mən bayaqdan nə deyirəm biz? Olar biz dinləyirik. Deyirəm ki, qulaq asın, sonra düyməni basın. Biz basmaq. Və mahnı səsləndirək, yəni musiqini. Titanik? Yox. Qladiator. Bunu qulaq asmaq lazımdır, bəli. Çox təəssüf, davam edirik. Qulaq asın, bilməsəz düyməni basmayın. Buyurun. Bilərmisən? Hazır olmuşum. Sən gəl, axır, axır, gəl! Heç olmasa bir dənə. Verin musiqini. Bu məşhur başlanğıcdır. Ona görə onu tapmaq çox asandı. Çox asandı, tamam. Beylə, Əhmədim varımdır. Neçə dənə qalıb? İki film qalıb. Buyurun. Əhməd, xahiş edirəm. Cavab. Bas. Çox təəssüf. Öcə yana. Cavab. Aşım alan. Çox təəssüf. Çox təəssüf. Uzaq sahillərdə. Təşəkkürlər, təşəkkürlər. İndi isə son mahnı səslənir. Roşka, hazır ol. Son musiqi daha doğrusu. Elə şey yox. Bax. Yuxu filmi. Biz. Murad Gir'in komandası. Cavab? Yuxu filmi. Yuxu filmi. Düzdür. Roşka bilir. Təşəkkürlərimizi bildiririk. Beləliklə, bu yarışmada Renka komandası bir cavab, iki xal qazandı. 4 cavab, 8 xalı da siz qazanmışsınız. Və indi isə Minanın ifasından sonra biz 4-cü turda davam edirik.
Çox sağ olun, minnətdarım, çox sağ olun. Davam edirik və indiki yarışmamızda yenə də basmalıyıq. Amma bu dəfə komanda şəklində deyil. Hər kəs tək şəkildə iştirak edəcək. Mahnı olmayacaq. Və bu turda kim çox gəzibsə dünyanı, o da rahat oynayacaq. Çünki çox rahat şəkildə tanıyacaq ki, hara haradır. Beləliklə, şəkillər veriləcək və biz həmən tapmalıq ki, bu haradır. Hansı şəhərdir? Google-da gəzənlər də var. Google-da mısın gəlir? Əsas odur. Beləliklə, kapitanlar gəlsin. Biz kömək edə biləcəyik? Yox, yox, kömək edə bilməz. Hər kəs özü üçün oynayır. Belə dayana bilərik, bəli. Hə. Diqqət, burada da vaxt yoxdur. Sadəcə hər tapılan doğru cavab 2 xaldır. Düyməni basan insan 2 saniyə ərzində cavab verməlidir. Cavab verməsə sussun, xahiş edirəm. Qarşı tərəfə cavab vermək hüququ tanıyaq. Diqqət, elə isə birinci şəkil göstərilsin. Birinci, Əhməd. Azərbaycan, Göygöldə. Göygöl! Alqışlar xahiş edirik, düzdür. Xoş gəlmişsən buralara. Davam edirik, indi isə yarışmada ikinci iştirakçılarımız gəlsinlər. Baxırıq. Sumqayıt. Ruslan birinci idi. Sumqayıt kim dedi yerdə? Yerdən kömək eləzər. Mən demədim. O Sumqayıt heç olmadı. Kırmızı bakma olur. Ya Sumqayıtı tanımaya bilməz Sumqayıtı. Ama yerdən dedi. Vietnam olsaydı. Yerdən dedi de o dedi. Son ben dedi. Azərbaycanlı bir. Qalq, qalq. Rəngə ikinci dedi. Sən ne edersən belə məqamda? Mən xal verim. Əyləş, xayş edirik. Beləylə əyləşdik. Nə oldu? Yox, hal verildi. Verildi. Davam edirik. Diqqət. Baxırıq, yerdən deməyin. Olar, olar, biz olmaz. Buyur, Renka. Bir, iki, çox təəssüf. DJ Roşka. Batumi deyir. Batumi. Yatıq hatırlaşdır. Düzdür, düzdür, düzdür. Deməz, cavab gəlmədi. Batumi deyir. Təşəkkürlər. Alqışlar xahiş edirik Roşkaya. Gəldik. Ama yine gel. Dikkat et, Erkan. Erkan orada olsun, Erkan. Mine basma. Erkan. Burası İstanbul. Basta. İstanbul. Ya biliyorum. Beleliğe Ahmet. Hadi. Gel Ahmet. Devam edin. Dikkat. Ekrana. Murat. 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 Birinci. Murat birinci. Ahmet. Murat. Ahmet bak. Yok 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 yok. Ahmet bak. Yok. Nakhçıvan. Deyəndən sonra olur. Davam edirik. Diqqət. Birinci Cavid. Şəkil. Şəkil, bəli. Gülmədim də. Gəl.
Davam edirik. Diqqət ekrana. Renka birinci. Amerika. New York. Ağzına New York. Ağzına gələn deyir. Təşəkkürlər, təşəkkürlər, təşəkkürlər. New York, New York. Gəlin, xarş edirik. Bana orada çıxı bilirəm. Diqqət ekrana. Erkin. Erkin. Bilirsən, bilirsən. Erkin. Şaxta. Bir dəqiqə, Erkin. Cavab. Mani olursunuz. Bir dəqiqə gözlədim. Əyləşin ikinizdə, qəbul olurmu cavab? Əyləşin, heç bir dəqiq. Yerdən mani olursunuz, mən eşitmirəm işinizdə. Yox, yox, biz demədim, biz demədim. Mən dedim ama. Səsinizdə mən onları eşitmirəm. Davam edirik, son. Kapitanlar oynuyor. Diqqət, son şansınız. Murad Bas. Buyur Murad. Dubai. Dubai. Alqışlar xahişlərik. Bundan zəldi yox idi. Və indi isə bu turda ümumi hesablanan xalları dəqiq ikiyə vuraraq xahiş edirəm. Söyləyək, bomba komandası bu turda neçə doğru cavab verdi? 3 doğru cavab, 6 xal. Bəli, alqışlar xahiş edirəm. Və Renkə komandası. Baxın, Dubai. 10 xal. Kim ki? 5 doğru cavab, 10 xal. Bravo, təşəkkürlərimizi bildiririk. Əlaydınız və indi isə sonuncu tur. Və bu turda qalib olan komanda müəyyənləşəcək. 5-ci tur başlayır. Dəyəli dostlarımız, hörmətli qonaqlarımız. Heç vaxt gec deyil. Heç vaxt gec deyil, bəli. Bayaqki söhbətə qayıtdı. Təşəkkür, çox sağ ol, bir dəftər. Himə bəndləri, bayaqda oturub bunu gözləyirlər. Beləliklə, indi isə dəyəli dostlar, 5-ci turdayıq. Bu turda qalib komanda müəyyənləşəcək və həmin qalib komandanın kapitanı finalda oynayacaq. İndi isə yarışmaya kim başlayacaq? Olsun, bu görsənə bilər, bəli. İndi isə bunu əsas burada çəkmək, bəli. Beləliklə, diqqətli olun. Birinci başlayacaq, görən komanda yox, görməyən komanda. Kapitan gəlir bura, görməyir. Mən gəlim, yoxsa kapitan? Gör başınıza, mən gəlim. Onları baxın. Məli belə, biraz yaxın məsafədə, bu məsafədə mən göstərdiyim sözlər olacaq orada. Üç sözdən ibarət bir cümlə var. Onları bir-bir çəkmək lazımdır. Çəkmək. Bəli, oxuduğun sözü çəkirsən. Kim çəkə bilir yaxşı? Gəlim də çəkə bilir, ona gəlir. Yəni, ürəkli olur, da lan, gəl. Çox gözəl. Deməli, sözü oxuyuruq və ağzımızla danışmırıq. Yalnız, elə Cavid, burada dayanırıq, bu şəkildə çəkirik. Sənin komandan o üç sözün üçünü də tapmalıdır. Hər tapılan sözə görə iki xal veriləcək. Oxudun hamısını. Vəssalam, elə isə buyur, 90 saniyə vaxt getdi. Gül. Doğuşan oxşir o. Şaxta baba. Qız. Ayı. Gül, şaxta baba. Ayı. Ayı, ayı. Ayı var, yaxşı. Sonra. Ayı və... Maşı medvet satır. Göstərmirik, əlindən göstərmirik. Və əl işarəsi, əla. İki əlindən tuta bilərik o fırçanı. O pəncərədir, abi. Ayını ovluyublar, ayı pəncərədə, ayı evindən baxır. Nədir bu? Pəncərə. Ayı telefonla danışır. Ayı telefonla... Ayı canlı yayım açıb telefonda. İnstagramda da ayı. Üç sözdür. Ayı var. Ayı, telefon. Telefon tutur. Danışmırıq. Çəkir, çəkir, selfie çəkir. Ayı selfie çəkir. Başqa necə demək olar? Ayı özünü çəkir. Sonra? Ayı şəkil çəkir, ayı özünü çəkir. Ayı özünü çəkir. Eyni fikri başqaca necə demək olar? Selfini, selfi öz çəkimdir. Ayı selfi çəkir da. Ayı selfi. Sözləri tapmışsınız. Ayı özünü, ayı kamera çəkir, ayı selfi edir. Vaxt tamamdır, vaxt tamamdır. Sözlərin üçü tapılıb. Amma selfi çəkən... Ayı.
Eyni şey. Yo, biz marağıdır indi. Selfie çəkənlər. Selfie çəkənlər. 3 sözün 3-ü də tapılıb əslində. Və 6 xal var. İndi isə yarışmada Renkə komandasının rəssamı Renkadır. Hazırsan mı? Çox asan. Danışmaq yoxdur. Buyur, çək. Vaxt. Getdi. Get. Renka cəld ol biraz. Di. Alma, nə bilim, armuz, meyvə deyə nəsə. Nəsə yumru, top da ola bilər, hər şey top, ola bilər. Top, top, top. Gimnastika eləyən nəsə. Gimnastika, topdur. Top. Bol ola bilər, nə bilim. Top. Topdur, bu nədir? Adamlar. Dovşan. Dovşan, top. Dovşan oxşuyur. Dovşan, yox, onu bildik. Futbol oynayan dovşan. Bravo! Təşəkkürlər, təşəkkürlər. Dəqiq burdan oxumuşdunuz, dəqiq xəbərimiz var idi, bəli, dəqiq xəbərləri var idi. Beləliklə, indi isə icazənizlə Cavid söz, buyur Cavid. Deyirəm ki, birinci onlar başlasaydılar, hay-hay tapardılar. Hətta bunu belə. Çox çətin idi. Hətta bunu belə. Həqiqətən, birinci də söhbət tutuldu ki, nə söhbətdir ümumiyyətlə, ona görə... Ona görə də biz turları hər şəkildə eyni komanda ilə başlamırıq. Növbələşərək başlayırıq ki... Beləliklə, ümumi xallar nə qədərdir, biz bunu Əhməd Mustafayevin ifasından sonra həmən söyləyəcəyik. Hər kəsə maraqlıdır ki, sonda bilmirəm, bəlkə Murad hesablayıb xalları, adilən hər oyuna gələndə hesablamağı bacarır. Və indi isə bomba komandası 33 xal toplayıb, alqışlayırıq. Renkə komandası 30 neçə? 6 30-6 Yenə də bu arada Cavidin sözü var. Əgər olar... Yox, bizdə əslində sevinmir. 33 köyünə kurslandı. Yeniyə vuranda nə keylir? 36 Seysən, 5 Qəşəkdir, süperdir. Beləliklə təşəkkürlərimizi bildirik. Alqışlıq komandanı xarş edirəm, qalib komandanı. Alqışlıq. Əhməd Mustafayev gəlsin bura. Əhməd, gəl bura. Gəldim bura. Sən dövsün, gəl. Beləliklə, indi isə axırıncı aşırımdır. Axırıncı aşırımda pul qazanmaq lazımdır. Deməli, bax, burada ekranda 10 dənə tanınmış adamın adı və soyadı yazılacaq. Bir nəfər, hər kəs ola bilər, o komanda bu qədər. Bir nəfər sənə o adları tapmaqda kömək edəcək. Hər tapılan ad 50 manat dəyərindədir. Ad və soyad. Çalışın ki, daha çox tapaq və daha çox pul olsun ki, biz də şənliyimizi yüksək səviyyədə qeyd edək. Və Əhməd Mustafayev, ya öz komandasından, ya qarşı komandadan seçə bilər. Ya, pul yığanda mən yaxşıyam. Yaxşı yerə gedirik də. Muradı seç. O yaxşı Muradı seç. Cavidi seç. Cavidi, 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 Cavidi. Bizə deymə. Tanınmış adamlardan gedir də söhbət. Hə, tanınmış insanlar. Hər sahədə. Musiqi. Elm, ədəbiyyat. Murad, Murad. Cavid gördüm. Cavid də yaxşıdır, Murad da yaxşıdır əslində. Məncə Minə daha yaxşıdır. Sən çəkin. Minə bir yax, bir dənə saatı başa sala bilmədi ki, zaman, nə bilim. Murad. Olsun Cavid. Cavid! Belə işiniz düşər, bax. Belə işiniz düşər. Oğlum, oğlum. Bax, nə istəyirsiniz? Ona işi düşmək deməyək, pul qazanmaq üçün... Cavid lazımdır. Lazımdır Cavid. Biraz da Cavidə qazandırın, nə olar? Nə olar? Beləliklə, axırıncı aşırım həmən başlasın. Cavid!
Beləliklə, biz davam edirik, dəyərli dostlarımız. Və bu arada sizə yenə də bizim dəyərli sponsorlarımıza təşəkkürlərimizi bildirək. Bizim tarlaya təşəkkürlər, çox sağ olsunlar, minnətdarıq. Çox ləzzətli, dadlı kompotları bizlər üçün təqdim edir. Bayramlarda yemək vaxtı süfrəmizi bəzək olurlar. Karaca, təşəkkürlərimizi bildirik, çox sağ olsunlar, minnətdarıq. Tişört nöqtə azad təşəkkürlərimizi bildiririk medallara görə və İDE-dən bizim hər bir qonağımız üçün hədiyələrimiz də var. Və indi isə son aşırım və burada pul qazanmaq lazımdır. 10 dənə tanınmış ad və soyad yazılacaq. Əhməd, arxaya baxmırsan. Yalnız Cavid sənə kömək eləyəcək və bundan öncə də Cavid desən kömək etmişdi oyunlarımızın birində. Mən inanıram ki, Cavid və pul qazanılmışdı. Deməli, orada yazılan adlar və soyadlar tanınmış insanlardır. Rejissor ola bilər, aktor ola bilər, yazıcı ola bilər. Onların peşəsi ilə bağlı tapmağa kömək edəcəksən. Haydi, Cavid. Beləliklə, diqqət, ekrana 90 saniyə vaxtımız var. Və 90 saniyə vaxt getdi. Yerdən demirik. Aktrisa adı Bacanaqlarda oynayırdı. Uzun müddət Elməddin qaynanası idi. Adını bilir, özünü tanıyırım pas. Adını. Pas! Adını bilmirəm. Deməli, Paralimpiya çempionumuz. Elnur Məhməd. Güləşçi, Paralimpiya. Paralimpiya çempionumuz. Gözdən əngəlli. Pas. Pas, bildim. Tanıdın amma adlarını... Bəstəkar. Deməli, Röyanın bir çox mahnılarının bəstəkarı idi ilk dönəmdə və bir çox digər uzun saçları var, ax saçları var. Orta yaşlı xanımdır. Orta yaşlı xanımdır? Hə. Röyan məşhur bəstəkardır. Azərbaycan. Azərbaycan Röyanın mahnılarının bir çoxlarını yazmışdı. Araları da yaxşıdır, hal-hazırda belə. Pas. Pas. Heç birini tapa bilmədim. Bəstəkardır, deməli, Zülfiyyə Xan Babayev, Aygün Kazımova, daha sonra W-Trio-nun yaradanı. Vagif Gərəzadə. Gərəzadə, bəli, var, Vagif Gərəzadə. Bir dənə var, sonra vaxtımız azalır. Deməli, Şövkət Ələkbərova. Vaxt tamamdır, çox təəssüf, çox təəssüf. Əslində, Əhməd... Onların hamısını tanıyırdı, amma ad var, ad, bəli, adlar demək çətinlik çəkdi. Cavid, bravo. Demək ki, hamısını başa saldı, o demək ki, hamısından xəbəri var. Bravo. Super! Məndi isə bu oyunumuz sona yetdi. Qalib komanda Renkə komandası oldu. Beləliklə, biz komandalarımıza təşəkkürlərimizi bildiririk və bugün düz əfsar olsun ki, tanıyırdıq adları demədik, vurtut 50 manat qazana bildik, bu ümumi... 2 dənə oldu. 2 dənə, 1 dənə oldu. Bəli, mənim stop kəlməmdən sonra tapıldığı üçün qəbul etmədik və 50 manatı biz ümumi qazandığımız məbləğin üzərinə gəldik. Sizin hər birinizə dərin təşəkkürlərimizi bildiririk, çox sağ olun. Və təşəkkürlərimi bildirmək istəyirəm ki, mənə görə Bagiya çox sağ olsunlar, minnətdaram və mənim kimi ən azı görsənmək istəyirsinizsə, buyurub Bagiya müraciət edə bilərsiniz. Binət Ticaret Mərkəzi, Ruslan və Samir, təşəkkürlər. Saça görə Mahmur xanım, dərin təşəkkürlərimizi bildirik, Lavin Studio. Və indi isə mən təşəkkürlərimi bildirə bir daha bizim dəyərli sponsorlarımıza və eyni zamanda bilirsiniz ki, bizim oyunumuzda qalib komandanın kapitanı da hədiyə qazanırmış. Bəli! Və Baku Electronics Home-dan komandanın kapitanı Əhmədə hədiyəmiz var. Əhmədə hədiyəmiz var. Və eyni zamanda bizim tişörtdən medallarımız, İDE-dən parfumumuz var. Mən böyük məmnuniyyətlə özüm şəxsən onları gətirmək istəyirəm. Beləliklə, parfumlar oradadır, medallar məndədir. Və ilk olaraq bura dəvət edirəm Əhməd Mustafayı. Xoş...
dostlar, dəyərli tamaşaçılarımız, biz hər şənbə, həftə boyunca bilirəm, işləyirik, yoruluruq və hər şənbə sizi ATV-də, axşamın oyununda istirahət etməyə dəvət edirik. Gəlin bizimlə bərabər istirahət edin.